Ürəyiz olacaq, mən Əlidən dönmərəm. Sağ ol, hacı qardaşım. Hər nə qədri dərd ki var, razıyam versin xuda. Mən yenə şükür eylərəm, cümdə gün artsın dala. Evladım, mülküm, malım, Allaha olsun fəda. Evladım, mülküm, malım, Allaha olsun fəda. Dinmərəm, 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 dinmərəm. Mən Əlidən dönmərəm, mən Əlidən dönmərəm. Dönmərəm, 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 dönmərəm. Yandırar eşkim məni, yandırar eşkim məni. Sönmərəm, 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 sönmərəm. Ey könül sen yok desen, büsbütün isteylere. Şüphesiz Allah seni kaldırar yükseylere. Nefsimi ram eylesem, ta ucallam göylere. Nefsimi ram eylesem, ta ucallam göylere. Emmerem, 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 emmerem. Mən Əlidən dönmərəm, mən Əlidən dönmərəm. Dönmərəm, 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 dönmərəm. Yandırar eşkim məni, yandırar eşkim məni. Sönmərəm, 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 sönmərəm. Salsın Allah'ım məni, ən sağalmaz dərd sərə. Kim deyirsə ya Əli, uf deməz ki bir kərə. And ola Allah'ıma, and ola Peyğəmbərə. And ola Allah'ıma, and ola Peyğəmbərə. Dönmərəm, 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 dönmərəm. Mən Əlidən dönmərəm, mən Əlidən dönmərəm. Dönmərəm, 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 dönmərəm. Yandırar eşkim məni, yandırar eşkim məni. Sönmərəm, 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 sönmərəm. Sağ ol, ayazı, sağ ol, bəh, bəh. Ay, çox sağ olun, var olun, əl salam, əllərimiz var olsun. Mən də hər kəsi təbrik edirəm Qədirxum bayramı günü münasibəti ilə. Allah bizə Əlinin vilayətindən ayrı salmasın inşallah. Allah seyidlərimizin də səsinə, nəfəsinə, ömrünə bərəkət qatsın. Ya Allah seyid. Alqışlayaq, alqışlayaq bu gözəl nəğməyə görə Hadisə Ruhu qardaşımızı. İndi 5 dəqiqədən sonra ilə Hacı Seyid Vüqarla buyuracaq gözəl şeirlərlə. Uşaqlar, kim oxusun? Oxusun. Seyid Hüseyin Boradgahı, ya Allah, atası ilə bircə gözəl bir nəğmə oxuyacaq bu gözəl balalar. Gecənin bu vaxtı yatmayıb, oyaqdılar ki, inşallah
koşulacaklar öz balaca qaqaşlarına ondan bircə Allah'ı zikr eləyəcəklər gecənin bu aləmi. Quşlar da Allah Allah deyir indi. Biz eşitmirik. Çaylar da Allah Allah deyir. Otlar da hər nə var bu aləmdə Allah'ı zikr eləyir. Biz də indi inşallah əziz atabalanın gözəl səsindən eşidək. Yalla uşaqlar alqışlayaq Seyid Hüseyn oxusun. Alkışlar, alkışlar. Bəli, inşallah onda... Yaxşı Rəhman Allahı da oxuyun. Rəhman Allahı da oxusun inşallah Seyid Hüseyn. Əyləş, çünki birazdan Seyid Hüseynə zəng çatmayacaq. Yatan vaxtı gələcək indi, yarım saata Seyid Hüseyn burada olmayacaq. Ona görə bir dənə də nəğmə... Əslində nəğmə mənimdir ya. Əmin nəğməsidir, götürüb oxuyur. İcazə almadan. Uşaqlar, səhər yeməyə başlayanda nə etmək lazımdır? Bismillah demək lazımdır. Yeməyi qutarandan sonra nə demək lazımdır? İlahi şükür, əlhəmdülillah demək lazımdır. Yadda saxlayın, bismillahsız yeməyə başlamaq olmaz. Əlhəmdülillah deyib yeməyi bitirmək lazımdır. Seyid Hüseyn də bu barədə atası ilə gözəl bir bismillah nəğməsi, özü də bəstəkar nəğməsidir. Mən Samir Şirinovdan bu nəğməni almışam. Seyid Hüseyn də atası ilə bugün bu gözəl nəğməni oxuyacaq. Alqışlarla! Sağ olun, balaca gözəl balalar. Allah sizi saxlasın. Allah sizləri qorusun inşallah. Əyləşək uşaqlarımız, əyləşək dən yerə. Ya Allah. Bizə rəhbərdir Əli, şah vilayətdir Əli. Bizə rəhbərdir Əli, şah vilayətdir Əli. Bizə sərvərdir Əli, kan-ı səxavətdir Əli. Haqqa nökərdir Əli, rahi hidayətdir Əli. Dürdü gövhərdir Əli, sahibi qeyrətdir Əli. Bu vilayətdə doğan aydı Əli, gündü Əli. Aman Allah, necə varlıq, necə mömündü Əli. Qulaq as sən Rəsulullahın əziz kəlməsinə. Qulaq as sən Rəsulullahın əziz kəlməsinə. Baxdı Xeybər döyüşündə o döyüş səhnəsinə. Heç nə çatmaz o döyüşdə əlinin zərbəsinə, bəşəriyyatın ibadətini alıb kölgəsinə, belə zalimlərə qalib gələ mümkündür Əli, bu fəzilətdə elə hamıdan üstündür Əli. Əli çox vaxtı yetimlərlə keçirdərdi zaman. Əli çox vaxtı yetimlərlə keçirdərdi zaman, Kiməsə bir yetim incitməyə verməzdi aman. Əli dünyaya vida etdiyi gün öldü cahan. Kimsəsizlər də, yetimlər də yetim qaldı o an. Yetim insanlara əl tut dedi düzgündü Əli. Yetimin kimsəsizin halına üzgündü Əli. Bizim burada iki dənə qazımız var. Əli və Əmrah. Alqışlayırıq biz onları. Ayaq üstə durun, ayaq üstə durun. Qoy tanımayanlar da tanısın, eşq olsun bizim. Ən böyük əskər, bizim əskər. Bir dənə Peyğəmbərimizdən oxuyuram, şən bir nəğmə. Ya Allah, Allah Taala o həzrətin ziyarətin bizim hər birimizə nəsib eləsin. Nurlu alqışlar. Əhsən. Seyid Hüseyn gəldi. Seyid Hüseyn gəl, tortun üstündə sən də oxu günən gəldi Ramazanı. Ki, məşhur nəğməsidir Seyid Hüseynin atası ilə. Seyid Hüseyn bunu oxuyur Rüqəyyə qızımıza. Çünki o həmişə gələndə bu həyətə deyir ki, atam oruç tutur, anam oruç. İndi oxuyaq sənin üçün, yaxşı. Ha, Məhəmməd Əlidir, mən də oxuyacaq. Yaxşı, bütün balalarımız oxuyacaq. Hamı, bütün bu gözəl balalarımız. Alqışlayaq əmiləri, xalaları, bibiləri, alqışlayaq.
Sağ olsun mənim əziz qardaşım. Zəhmətimizi çəkir, əziyyətimizi çəkir inşallah. Seyidcan, analardan da bir oxuyaq. Oxuyaq qardaş. Allah bütün anaları qorusun. Dünyasını dəyişən analarımızı rəhmət eləsin. Hədislərdə var ki, əgər sən Əhl-i Beyti sevirsənsə, demək bu ananın bərəkəti, anava dua ilə. Rəhmətli mərhum Münzəvi deyir, ana var hər zəbu bidin, ana var əhli yəqin. Ana var hər zəbu bidin, ana var əhli yəqin. Biri mərcanə misali, o biri ümmü bənin. İkisi də anadır, o Ziyad oğlu doğubdur. İbn-i Ziyad'ı doğur. Bu Ələmdar Hüseyin. Hacı Zeyhunum, anamın ruhu şad olsun qardaş. Ağamın anasının ruhu şad olsun. Allah bütün analarımıza can sağlığı əta eləsin inşallah. Ay ömrümün təravəti, bu qəlbimin səadəti, mənim adım sanım əziz anam. Ay mənim ürək sözüm, ay mənim görən gözüm, olmasın üzündə qəm anam. Sənsən mənim ömrüm həyatım, sənsən mənim qolum qanadım. Qurban həzin laylay səsinə, sənsən odun yada nicatım. Ana, sənsiz günüm heç olmasın ana. Gözün yaşıyla dolmasın, bir baxışın möhtacıyam mən. Ana, eşqin başımdan atmaram ana. Çatmaram, ax saçların qurbanıyam mən. Sən kəmisən, pərvaniyəm mənim damarlarımdakı axan qanım sənsən ana. Ayağın altında behişt, ruhum canım sənsən anam. Tanrı verən əmanətim sən, ah, tükənməyən məhəbbətim sən. Ana, mənim qanımdadır ana. Ruhumdadır, canımdadır, bir baxışın möhtacıyam mən. Ana, eşqin başımdan atmaram ana. Sənsiz murada çatmaram, ax saçların qurbanıyam mən. Sən şəm isən, pərvaniyəm mən.
Sən şəmdir. Kim ana qəlbinin telini qırar, Tanrının qəzəbi belini qırar. Sağ ol. Sağ ol. Gecəniz xeyrə qalsın. Allah bu məclisi qəbul eləsin. Allah sizləri əziz eləsin. Xudahafiz. Allah'a emanet.